Gözel yazısı, milletvekili Agil Abbas. Ön sırada bizim Azerbaycan'ın çok görkemli insanlar oturublar, çok görkemli şahsiyetler oturublar. Hamısına ben el adamlar adından, onların bir çok adamlı değildiğin adamlar, Qarabağlar adından ben bir teşekkür ederim. Hem de onların her biri aslında Qarabağlıdırlar. Niye Qarabağlıdırlar? Çünkü onların yaradıcılıkları Qarabağdan geçir. Yani burada oturan Tarih El Məllim de, Zəlimxan Yaqubun Qarabağ hakkında yazdığı o poemanı elə belə oxumaq mümkün deyil. Mümkün deyil. Xamis Məllimin elə ilk Qarabağ Bülbülləri filminin müəllifi Xamis Muradov oturub burada. Eşk olsun. Nə deyim, bayaq bir söz dediler, mən o sözü qəbul eləmirəm. Dediler, Ağdam işğal olunub. Yani biz Ağdamda eləmirik. Bilirsiniz, heç vaxt şəhərləri işğal eləmək mümkün deyil, torpağı işğal eləmək mümkün deyil. Yani o müvəqqəti şeylərdir, yani Kiyev də dağılmışdı. Yani bilim, vaxtıyla bizim Osmanlı, bizim türlər də gedib Roma'da oturmuşdular. Səhvət ondan gedir ki, ən qorxulu şey insanların beyninin işğal olmasıdır. Yani Ağdam onda işğal olunlar ki, Kəlbəcər onda işğal olunlar, Şuşa onda işğal olunlar ki, Şuşalıların Şuşalı ağlı, Şuşalı beyni, Ağdamların Ağdamlı beyni, ya Kəlbəcərinin Kəlbəcəri beyni işğal olunsun. Onda işğal olunur. O beynimiz ki Allah'a şükür işğal olunmuyorsa demeli torpaqlarımızın işğalı boş ve mənasız bir şeydir. Allah bizi beynimizin işğalından korusun. Ve bizim de beynimizi işğaldan koruyan elə musiqimizdir, elə mədəniyyətimizdir. Yoxsa çoxdan hamımız yetmiş. Mənim düzdür, musiqi haqqında çox qabiliyyətim yoxdur. Füzuli ona görə deyirlər, gözəl məhəbbət şeylər yazırmış ki, özü o kadar çirkinmiş ki, heç bir kadın ona sevmirmiş, yandığından elə şeylər yazırmış. Mən də vallahi... Mən də dostlarım bilir, evimde dünyanın bütün musiqi aletleri var. Saatlarla tarı gitaranı kucağıma koyuyorum ve bugüne kadar bir mahnı çalmağı öyrənə bilmedim. Çünkü usluğum yoktu deyirlər. Ona göre belki daha çok sevirəm bu musiqini. İlk adımlarını Qarabağ Bülbülləri ansamblında atmış ve bugün o da sevilen, seçilen, öz ifasıyla yaddaşlara həkk olunan güzel bir müğənni xanımı səhniyə dəvət eləmək istəyirəm. Sevinç Sarıyeva. Azizine moyan gün, moyan bül.